Azərbaycanlı model Samirə Ağayeva ərəb biznesmenlə nişanlanıb. Bu barədə Sputnik Azərbaycan məlumat yayıb. Bildirilir ki, Samirə Ağayeva bu xoş xəbəri Instagram səhifəsində izləyiciləri ilə bölüşüb. Bu cütlüyü onların ortaq dostları tanış edib. Ağayevanın sözlərinə görə tanışlığın birinci günündə onlar dalaşıblar. Ancaq qısa zaman ərzində onların münasibəti uğurlu olub və tezliklə toylar olacaq. Model hazırda işləmir və ticarət layihələrində iştirak etmir. Evləndikdən sonra Samirə şəxsi biznes qurmağı və gözəllik dəb sahəsində işləməyi planlaşdırır. Samirə Ağayeva reklam çarxlarında və foto layihələrdə çəkilir. Model Dubayda yaşayır və orada dünya markaları ilə əməkdaşlıq edir. Samirə Best Fashion Model 2017, Miss Europe 2018 və Miss Elegant 2018 kimi titulların sahibidir.